Bərdə rayonunda 2 mərtəbəli fərdi yaşayış evi yanıb. Oxuzun bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Mollalı kəndində qeydə alınıb. İntiqam Məmmədova məxsus 2 mərtəbə, 6 otaqdan ibarət olan yaşayış evinin 2-ci mərtəbəsi və dam örtüyü yanıb. Evin bütün əşyaları külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub. Yanğın söndürənlər tərəfindən alov ram edilib. Hadisəyə elektrik naqillərində qısa qapanma səbəb olub. Qeyd edək ki, havanın küləkli olması yanğının qısa zamanda genişlənməsinə səbəb olub.